Ötən gün Hər Şey Daxil proqramının qonağı müğənni Günel Ələkbərova olub. Bilqaz xəbər verir ki, ifaçı efirdə Afşin Fatihin "Müğənnilər pozğundurlar" sözlərinə cavab verib. Bəlkə o hamıya şamil etməyib. Qardaş, hamı pozğundursa, xoşuna gəlmir oxuma. Niyə oxuyursan? Bəyənmirsənsə oxuma. Qurban olum, sən necə bir qabdan çörək yeyirsən, sən də buradan pul qazanırsan. Bəyənmədiyin digərləri də, istər-istəməz digərləri ilə üzbəüz gəlirsən, bir masa arxasında oturursan. Kim nə deyir, özü üçün desin, deyə Günel söyləyib. Qeyd edək ki, Afşin Fatih müğənnilərin ünvanına bu sözləri işlətmişdi. Müğənnilərin 90% bilinmir nədir? Nə ətdilər, nə balıq. Hərənin bir baxışı var. Elə pozğun müğənnilər var ki, onların lüks həyatı, geyimi, maşını, şəraiti uşaqlara təsir edir. Körpə baxıb düşünür ki, belə evdə yaşamaq, bahalı maşın sürmək imkanlı olmaq üçün həmin müğənni kimi etməliyəm. Çoxları baxıb müğənniyə ibrət götürürlər.